Prezident İlham Əliyev, Misir Prezidenti Əbdülfəttah Əs-Sisiyə ölkəsinin milli bayramı, İnqilab günü münasibətilə təbrik ünvanlayıb. Azərbaycanın Misirlə ənənəvi dostluq və əməkdaşlıq münasibətlərinə böyük əhəmiyyət verdiyini bildirən dövlət başçısı qeyd edib ki, hazırda ölkələrimiz arasında əlaqələrin dərinləşməsi, müxtəlif sahələrdə əməkdaşlığın genişlənməsi və yeni məzmunla zənginləşməsi üçün yaxşı imkanlar yaranıb. Siyasi dialoqun müntəzəm xarakter daşıması birgə fəaliyyətin inkişafına müsbət təsir göstərir. Prezident İlham Əliyev dövlətlərarası münasibətləri möhkəmləndirmək, həm ikitərəfli, həm də çoxtərəfli müstəvidə qarşılıqlı maraq doğuran əməkdaşlığın potensialından tam bəhrələnmək üçün bundan sonra da birgə səylər göstərəcəyimizə əminliyini ifadə edib.